Salam, hər vaxtınız xeyir. Bugün sizinlə sınaq 5-ə baxırıq. Bərabərçilər və funksiya və qrafiklər mövzusuna. Misal 1-dən başlayaq. Birinci sualda deyir ki, y bərabər x plus 9 funksiyasının qrafik üzərində apsisi ordinatına 5 dəfə böyük. Onda apsisi ordinatına 5 dəfə böyük yazırsa, y bərabərdir 5x yazsaq, y gördüyümüz yerdə yerinə qoyarıq 5x x plus 9. Buradan y yerine koyarak 5x beraberdir x plus 9. 3x beraberdir 9. X olar 3. X'e gətirib koyarak yerine 6 plus 9 y'imiz olar 12. 15. 5 vur. 3, 15. Bizden de bunların cəmini soruşur. 15 plus 3 beraber 18. Cevabımız olar B variantı. 9x plus 15 çıxaq 3x plus 6 böyük bərabərdir 6x plus 12 plus 7. İndi x'ləri bir tərəfə yıxsaq 9x 3x 6x 6x belə keçəndə olar 0 böyük bərabərdir. Buradan da 12, 7. Burada da 21. Bu tərəfə keçəndə olur -1. Bu bərabərlik doğrudur mu? Doğrudur. Bu bərabərlik doğru olduğuna görə, yəni 0 -2-dən böyük olduğuna görə cavabımız olar -, sonsuzluqdan müsbət sonsuzluq. Üçüncü suala baxırıq. Üçüncü sualda qrafikimizə baxsaq, bu qrafik kvadrat funksiya. Yazarıq ki, y bərabər x kvadratı plus bx plus c. Buradan baxarıq ki, bunun düsturu nə idi? Y bərabərdir. A vuraq. X-ə baxsaq görərik ki, n'imiz 0, m'imiz 2-dir. Bu nöqtədən baxsaq görərik neçə nöqtəsidir? 0, 12. Yəni x-imiz 0, y-imiz 12. Buradan yazarıq ki, A-nı buradan tapa bilərikmi? 12 bərabərdir. A vuraq. 0 çıx. 2'nin kvadratı üstə gələk 0. Buradan yazarıq 4a bərabər 12. A bərabərdir 3. Yuxarıki düsturdan aparıb yerinə qoyarıq ki, y bərabərdir 3 vuraq x minus 2'nin kvadratı. Cavabımıza baxırıq. Dördüncü sualda tənlikdə yazarıq 2x birbaşa yazsaq, böyük bərabərdir 8, x böyük bərabərdir 4. İkincidə 3x kiçik bərabərdir 23, x də kiçik bərabərdir 7/3. Bu aralıqda tam ədədlər neçə olar? 4, 5, 6, 7. Bunların da cəmi olar 22. Cavabımız olar A variantı. 5-ci suala baxırıq. 5-ci sualda deyir ki, qrafik əsasən gx funksiyasının analitik ifadəsi hansı olur? İndi bunun analitik olan funksiyanı tapırıq. Birinci dedik ki, k-larımız nə olmalıdır? Bərabər. Deməli, k-mız neçədir? 2. K bərabərdir 2. K-mız 2-dirsə, buradan baxarıq ki, n nöqtəmiz nədir? Mənfi. Amma burada nədir yuxarıda? Gx-də, müsbət. Deməli, n-in müsbət qiymətini K-nın isə 2 qiymət. Hansı variant uyğun gələr? C variantı. Buna baxırıqsa cavabımız olar C variantı. 6-cı suala baxırıq. 6-cı sualda deyir parametrinin neçə natural qiymətində bərabərsizlik sisteminin həlli var. Birinci nə edərik? Həll edərik bərabərsizlikləri. Birinci bərabərsizlik olur. X böyük bərabərdir A minus 16. 4'ü keçirik o tərəf. İkincidə olur. X kiçik bərabərdir 5. 3 keçir o tərəf. İndi burada yazarıq ki, x-imiz hər iki bir nöqtədə bərabərləşirmi? Onda yazarıq. Yuxarıdan bu 5'i gətirib x-in yerinə qoyarıq. Olar 5 böyük bərabərdir A minus 16. Onda 21 böyük bərabər A olarmı? 16'yı bəri keçirəndə olar 21 böyük bərabərdir 16. Bizdən natural qiymətini soruşur deyə neçədən olar? 21 dənə olar. Cavabımız olar C variantı.
7-ci suala baxırıq. 7-ci sualda deyir y bərabərdir 16 bölü x üzərində apsisi ordinata bərabərsə nə olur? Y bərabərdir x. Onda mən y-in yerinə x yaza bilərəmmi? Yazaram. X bərabərdir 16 bölü x. Bərabərdir 16 bölü x. X-imiz nə olar burada? Plus minus 4. Çarpaz vursaq x-imiz olar. Plus minus 4. Biz gətirib bunu x-in yerinə qoyanda y-imiz də plus minus 4 olarmı? Bizdən nəyi soruşur? Arasındakı məsafəni. Qrafik çəkərik. Buradan mən 6-cı sualı silərəm. Qrafikimizə yer olur. Buradan qrafik çəkərik. Nöqtələrimizi qeyd eləyərik. Bura mənfi 4 qoysaq. Mənfi 4, müsbət 4, bir də mənfi 4, müsbət 4. Bunları birləşdirsək, alınan nöqtələr, yəni nöqtə A nöqtəsi, A yazarıq, B nöqtəsi. Onda biz A-dan B-yə xətt çəksək, nə gətirik? Düzbucaqlı, üçbucaq düzəldərik. Düzbucaqlı üçbucaqda baxarıq ki, buradan bura 4, 4, 8, bura nədir? 8. Deməli, burada neçə dərəcəli bucaq olub? Hər iki tərəf bərabərsə 45 dərəcəlik bucaq olar bu bucaqlarımız. 45 dərəcəli bucaq olanda hipotenuzumuz neçə olurdu? Katetin kökaltı 2 misinə, yəni 8 kökaltında 2. Cavabımız olar A variantı. Suala baxırıq. 8-ci sualda yazırıq ki, kökaltda 7 minus 3. X minus 4. Böyük bərabərdir. Buradan 28-i kök altında 7 kimi yazsaq, 2-ni çıxardarıq mötərizə xaricində qalar. 3 minus kök altında 7. 3 minus kök altında 7, kök altında 7 minus 3-ü ixtisar aparaq. Sadəcə sağ tərəf yerini dəyişsək, cavab mənfi çıxdığına görə, uyğun gəlmədiyinə görə sol tərəfdən qabağa mənfi çıxardır yazırıq. X minus 4. Böyük bərabərdir ki. Buradan açsaq mənfi x plus 4. Böyük bərabərdir ki. Mənfi x. Böyük bərabərdir. Mənfi 2. Hər tərəf mənfi olsa x kiçik bərabərdir 2. Olar cavabımız mənfi sonsuzluqdan 2. Cavabımız olar A variantı. Y bərabərdir funksiyasının qrafik hansı rüflərdən keçir? 9-cu suala baxırıq. Qrafik çəksək görərik ki, kvadratik funksiya gəlir. Müsbətdirsə cavabımız olar 1-ci, 3-cü rüfdən keçir. Cavabımız olar B variantı. 10-cu suala baxırıq. 10-cu sualda bərabərsizliyini həll edin. 9-cu sual silərik yer olmadığına görə. 8-i də silək. 20 çox. 9-cu sualda 10-cu suala baxırıq. 10-cu sualda yazarıq 3x böyükdür 18. X böyükdür 6-dan. 4x kiçikdir 8. X kiçikdir 2-dən. Kəsişmə nöqtəsini xətt çəkərik. Ya da dox çəkərik. Buradan 2-dən mənfi sonsuzluğa, 6-dan müsbət sonsuzluq. Cavabımız olar mənfi sonsuzluqdan 2-yə, 2-dən 6-dan müsbət sonsuzluq. Cavab olar B variantı. 11-ci suala baxırıq. 11-ci sualda funksiyasının qiymətlər çoxluq. Funksiyanın qiymətlər çoxluğu dedik kvadrat funksiyada nədir? A böyükdür 0-dırsa, deməli, nədir? N müsbət sonsuzluq. Buradan da N-i tapırdıq. N-imiz N bərabərdir 4AC minus B kvadratı bölək 4A. Buradan qiymətləri yerinə qoyarıq. 4 vuraq 2, vuraq 32 minus 144.
bölək 8. 4 vuraq 2. Buradan da bunu vursaq eləyər 8 vur 32 vur 144 çıxaq 144 144'ə çıxanda eləyər 112. 112 bölək 8 o da eləyər 14. Cavabımız olar 14'dən müsbət sonsuzluğa. Cavabımız olar D variantı. 12-ci suala baxırıq. 12-ci sualda yazmaq üçün 11-ci sual silərik. 12. 12'də biz dedik ki, əgər ifadədə böyük bərabər 0, kiçik bərabər 0 görürsə, dəyişənimiz görə birinci 0 nöqtələrini qeyd edək. Nədir? Ədəd ox çəkərik. 0 nöqtələri -7, 10 və 13. İndi bunları mənfisini, müsbətini qeyd edərik. Aradan rəqəm qoymaqla. Birinci, indi biz buradan yerinə qiymət qoyarıq. -7'dən solda -10 qoysaq, birinci olar mənfi, ikinci olar müsbət, üçüncü olar mənfi. Mənfi də mənfiyə müsbət, deməli oldu. Müsbət, sonra olar mənfi, müsbət, mənfi. Buradan da hansı aralıq deyir? Müsbət aralıq. Olar mənfi sonsuzluqdan -7'yə, birləşmə 10'dan 13'ə. Cavabımız olar B var. 13-cü sual keçirik. Y bərabər x plus funksiyasının qrafikini birinci rübtəcəyiz. Birinci, y-in yerinə x plus 2 yazarıq. X plus 2 bərabər 15 bölək x. Buradan çarpaz vurarıq. X kvadratı plus 2x minus 15 bərabərdir 0. Buradan diskriminant taparıq. x1 x2'ni tapsaq. x1'imiz olar -5. x2'miz olar müsbət 3. Bizdən də birinci rübdə olduğuna görə 3 qiymətini aparıb y-in yerinə qoyuruq. Yəni müsbət qiymət. Y-in yerinə 3 qoyanda x-imiz neçə olur? 3 üstə gəlir 2, 5. Bizdən də bunların cəmini soruşur. 5 üstə gəlir 3, eləyər 8. Cavabımız olar Y variantı. 14-cü suala baxırıq. 14-cü sualda dedik ki, moduldursa, 13'ü silək. 13-cü sual silirik. 14-cü sualda birinci modulu olduğu için götürürük 2x minus 13 3 böyük bərabər də 9. 2x böyük bərabər də olar 12, x də böyük bərabər də 6. Bir dəfə də götürək mənfisini. 2x minus 3 kiçik bərabər də 9 mənfi 9. 2x kiçik bərabərdir mənfi 6'dan, x kiçik bərabərdir mənfi 3'dən. Bizdən nəyi soruşur? Bərabərsini həll edin. Cavabımız olar mənfi 3'dən 6'ya. Bunu qeyd eləsək, mənfi 3'dən hara? Mənfi sonsuzluğa 6'dan müsbət sonsuzluğa. Mənfi sonsuzluqdan mənfi 3'ə birləşmə 3'dən 6'dan müsbət sonsuzluq. Cavabımız olar B. 15-ci suala baxırıq. 15-ci sual yazmaq üçün 14'ü silək. 15-ci sualda deyir, funksiyanın qrafiki koordinat topları ilə kəsişməsindən almış. Koordinat topları ilə kəsişsə, bir dəfə x-ni, bir dəfə y-ni 0 götürərik. X-ni 0 götürsək, 24 bölək 4 qalar. Y olar neçə? 6. Y-imiz 6'dırsa, nöqtəmiz nədir? 0, 6. X-ni 0 götürsək olar 24 minus 4x. 24 minus 3x bərabərdir 0. X bərabərdir 8. Bunun qrafikini qursaq 8, 0 nöqtəsi. Bunun qrafikini qurarıq. Səkizdən 6'ya.
Bir dəfə 6 nöqtəsi olar, bir dəfə 8. Buradan 3 bucaq birləşdirsək, düz bucaqlı 3 bucaq əmələ gələr. Düz bucaqlı 3 bucaqda katet 6, 8-dirsə, hipotenuz neçə olar? 6-nın kvadratı 8-in kvadratı olar 10. Bizdən də perimetr soruşursa, bunların cəmi P bərabərdir 24. Cavabımız olar A. 16-cı suala baxırıq. 16-cı sualda deyirək parametrin hansı qiymətində modul bərabərsinələr çoxluğu 5 olur. Görürük ki, modul 5 olması üçün x neçə olmalıdır? 0. Deməli onda 2a minus 14 minus 14 bərabər olmalıdır 0-a. Onda 2a bərabərdir 14. Hamız olur 7. Cavab olar 7. 17-ci suala baxırıq. Parametrini qrafik ordinal tox üzərində. Ordinal tox üzərində kəsrifsə x nədir? 0. Gətirib hər tərəfdə x-in yerinə 0 qoyaram. Birinci olar y bərabərdir 2 plus m. 2 plus m. İkinci olar y bərabərdir 6. Gətirib y-ləri bərabərləşdirsəm 2 plus m neçə olar? 2 plus m bərabərdir 6. M-imiz olar 4. Bu qədər sadə bir misal. 18-ci sualda x minus y. Burada x minus y fərqi deyirsə, cəminlə qarışdırmırıq. Cəmində bildiyimiz kimi tərəf-tərəfə toplayırıq. Amma fərqini soruşursa necə toplayırdıq? Çarpaz çıxmalıyıq. Fərqini soruşursa çarpaz çıxırıq. Birinci çıxırıq. 12-dən 10-u eləyir 2. 20-dən 4, 16. Bunların ala biləcəyi qiymətlərin sayını soruşursa nə idi? 16 çıxaq 2 çıxaq 1. Cavab olar 13. 13. 19-cu sual funksiyasını təyin oblast. Təyin oblast deyən kimi nə edirdik? Kökün altına böyük bərabər 0 götürürdük. Biz bunu yazmaq üçün 18-ci sualı silərik. 19-cu sualımıza yer olur. 19. Yazarıq ki 2x minus 19 böyük bərabərdir 0. 2x böyük bərabər 19. X də böyük bərabərdir 9,5. Bizdən nəyi soruşur? Tam hissə və kəsr hissənin hasilini. 9 vur 0,5. Cavabımız olar 4,5. 20-ci sualı yazmaq üçün əvvəlcə 19-cu sualı silirik. Sual 20. Bərabərsinin tam həllər sayını tapın deyir. Yuxarıda yazdığımız kimi birinci sıfırlarını qeyd edirik. Sıfırlarını qeyd edəndə bildirməliyik ki, məxrəc sıfır ola bilməz. Yəni 8-i ala bilməz. Burada kiçik bərabər şərt verir, amma 8 qiymətini ala bilməz. Sıfırları olar 0 nöqtəsi, 3 nöqtəsi, 8 nöqtəsi, amma 8-i almır. İndi buradan yerinə qiymət qoysaq. Sıfırdan solda mənfi qoysaq olar müsbət. Sonra 1 qoysaq yerinə yenə olar müsbət, mənfi, müsbət. Buradan bizdən hansı aralıq istəyir? Mənfi aralığı. Mənfi də nədir? 3-dən 8-i almır. 3-dən 8-i almır aralığı deyəndə 3-ü alır, 8-i almır. Buradan da olar 8 çıxaq 3, cavabımız olar 5. 21-ci suala baxırıq. 21-ci sualda deyir alfa plus beta cəm. Biz birinci K-ya baxırıq. K-nın biri mənfidir, biri bunun əksi nədir? Müsbəti. Deməli bizim qaydamız var idi. K1 vur K2 bərabərdir eləyər mənfi 1. Görürük ki, mənfi 1. Bu şərtdə nədir? Kəsişmə nöqtəsində 90 dərəcə olur. 90 dərəcə olursa, onda bu üç bucaq üçün baxsaq, alfa plus beta neçə dərəcədir? 90 dərəcə olar. Bizdən deyirəm, bunu soruşur, cavabımız olar 90 dərəcə. Yirmi ikinci suala baxırıq. M kvadrat minus mx plus 9 böyük bərabər 0 bərabərsizlik yanlarında
Həllər çoxluğu deyir, mənfi sonsuzluqdan müsbət sonsuzluğa olarsa. M parametrini ala biləcək tam qiymətlərin sayın. Demiş ki, mənfi sonsuzluq müsbət sonsuzluqdursa, A böyükdür 0 şərtində nə götürürük? Diskriminantı kiçikdir 0. Buradan diskriminant taparıq. D bərabərdir. M kvadratı minus 4 vur 9 kiçikdir bərabərdir 0. Buradan M kvadratı çıxaq 36 kiçik bərabərdir 0. M də kiçik bərabərdir 36'dır. M nə oldu? Plus minus 6. M kvadrat kiçik bərabərdir 36 sayım. Kiçik bərabərdir plus minus 6'dan. Buradan da qiymətlərini tapsaq, görərik ki, mənfi 6 aralıq olar. Qiymət verib yoxlayaq. Mənfi 6'dan 6'ya qədər. Bizdən də neyini soruşur? Qiymətlərinin sayını soruşur. Qaydamız nə idi? Qaydamız da 6 çıxaq. Mənfi 6 üstə gələk 1. Buradan qiymətlərini verəndə nə olurdu? Müsbət, mənfi, müsbət. Bizdən də mənfi aralıq. Mənfi 6. Qiymətin sayını da tapanda 6. Suala baxırıq. Təpə nöqtələrə uyğun olaraq kvadratik funksiya. Birinci kvadratik funksiyanın neyini yazarıq? Fx bərabərdir. Ax kvadrat plus bx plus c şəklində yazsaq. Fx nə idi? A vuraq. X minus x0, x1 bir de x minus x2. Buradan görərik ki, A'mız qrafika baxsaq, görərik nöqtələrimiz hansı nöqtədə yerləşir? 2 və 4 nöqtəsində. Gətirib qiymətlərini yerinə qoysaq, yaza bilərikmi ki, 24 bərabərdir. Y-imizdə burada nə var? Y-imiz hansı nöqtədədir? 0, 24. Buradan götürə bilərik ki, x-in yerinə 0, y-in yerinə 24 və x1 ilə x2-nin qiymətlərini yerinə qoysaq. 24 bərabərdir. A vuraq. 0 minus 2, 0 minus 4. Buradan da taparıq ki, 8-a bərabərdir 24. A da bərabərdir 3. A'nı tapdıq, gətirib yerinə qoyarıq. Fx bərabərdir 3 vuraq. X minus 2, x minus 4. Bunu da vurub atsaq olar. 3x kvadratı minus 18x plus 24. Cavabımız olar bu şəkildə. 24-cü suala baxırıq. 24-cü sualda x bölüsü y. Biz bu ifadədən birinci x bölüsü y bərabər 8-dən yazarıq ki 3y bərabərdir 8 minus 2x. İkinci çənlikdən görürük y hər tərəfini 3'ə vurub. Buradan 3y taparıq ki olar mənfi 6 3y da olar 18. Deməli buradan həmən 3y-in qiymətini barif yerinə qoysaq olarmı? Mənfi 6 kiçikdir 8 minus 2x-dən. Bu da kiçikdir 18'dir. Buradan hər tərəfinə 8 çıxarıq. Olar mənfi 14 kiçikdir mənfi 2x və kiçikdir 10. Bunu da hər tərəfini neçəyə vurarıq? Hər tərəfini bölərik mənfi 2-yə. Olar 7 böyükdür 2x böyük bərabərdir mənfi 5'dir.
Buradan da hansı aralıqdır? -5-dən 7-yə. -5-i alır, 7-ni almır. Qaydamız da var idi ki, indi cəmini soruşur. Qaydamız var idi, -5-dən 5-ə nə eləyirdi? 0. -5-dən 5 aralığına 0 eləyirsə, arada nə qalır? 6. Cavabımız olur 6. 25-ci suala baxırıq. 25-ci sualda 24-ü silək. %25-ci sualda deyir ki, y bərabərdir m kvadrat minus 10m üstə 25 minus m kvadrat. Buradan görərik ki, ikisinin əmsalı nədir? K. Bizim də qaydamız vardı, nə deyir? Birinci və üçüncü rübdən keçməsi üçün. Deməli, K'mız neçə olmalıdır? K'mız olmalıydı 1, B'miz olmalıydı 0. K'mız olur 1, B'miz olur 0. Deməli, K'nın yerində nə durur? M kvadratı minus 10m plus 25. Biz bunu bərabər götürməliyik nəyə? 1'ə. Bərabərdir 1. Buradan olar m kvadrat minus 10m plus 24 bərabərdir 0. Buradan disk köklərini tapsaq, köklər nədir? M minus 6, M minus 4. Buradan da köklər nədir? 6 ilə 4. Bir də yazırıq ki, B'nin qiymətini nəyə götürməliyik? B'nin qiymətini bərabərdir 0'a. B'nin qiymətini 0'a götürəndə köklərimiz neçə olur? 4 və 7. Bunu silirik. Buradan olur x bərabərdir 4 plus 28 bərabər də olmalıdır 0. Buradan da 0'a çevirən qiymətləri m1 olur 4, m2 olur 7. Burada gördüyümüz kimi hər iki qiymət üst-üstə düşən 4 qiymətimizdir. Cavabımız olar 4. Təmirən olması üçün olmalıdır bir-birinə bərabər. Deməli cavabımız oldu 4. Çox sağ olun. Buyurun.